Əfəndi bəy, ümumilikdə balıq ovuna gedən zaman nələr alınır, nələrdən istifadə olunur? Balıq ovunda əsasən milli tilovlardan başlayırıq. Əsas tilovlar, barabanlar var. Burada da gördüyünüz kimi müxtəlif növdə, müxtəlif çeşiddə, müxtəlif markalar var. Bunlarda ən aşağı qiymətdən, yuxarı qiymətdən hər cür modellər mövcuddur. Neçə manatdan başlayır? Artı 20 manatdan başlayır, düz yuxarı gedir. Bunlarda yəni keyfiyyətinə görə dəyişir. Biraz daha qiyməti yüksək olan modellər daha keyfiyyətli olur. Ən çox satılan və ən çox tələbat olan hansınadır? Ən çox tələbatda olan Kaida firmasındır. Bunlar məşhur modellərdir. Misal birini sizə göstərim burada. Gözəl. Barabansız yığılmamış modeldir. Gördüyünüz kimi məsəl üçün sadə modellər var ki, bu hissəsi daha zəif olur. Amma bunlardan məsələn möhkəm, daha güclüdür. İki tərəfdən bağlanır. Bunlar da uzunluğu dəyişir, yəni 1.80, 2.70, 3.60 cm uzunluğu olur. Yəni istənilən balıq növünə görə mövcuddur. Və bunun hazır variantı da var, sizə göstərim. Bu hazır yığılmış vəziyyətdədir. Üstündə jilkası, qurğuşundan olan yük hissəsi mövcuddur. Bu da qarmaqlardır, bu da barabanlardır. Barabanlar da yəni önəm daşıyır balıqçılıqda. Möhkəm və keyfiyyətli olmalıdır. Burada da yenə Kaida firmasının barabanları daha məşhurdur. Leskalar da yəni qalınlığına görə dəyişir. Bu da balıq ovunda yəni fərqliliyə göstərir. Hazırda, bu tam hazırdır da belə vəziyyətdə. Bu belə neçə manat satılır? Bu hardasa 120-130 manat civarındadır.